Wuling indi al. Çünki 2026-cı ildə qiymətlər artır. İl sonuna bir neçə həftə qalıb və artıq məlumdur ki, 2026-cı ildən bütün gibrid modellərinin qiymətlərində artım olacaq. Starlight S bu gün cəmi 37.900 manata, amma 2026-cı ildən 44.500 manata olacaq. Starlight hazırda 36.900 manata, amma yeni ildən 43.500 manat olacaq. Asta bu gün 37.900 manat, amma 2026-cı ildən 44.500 manat olacaq. Bu gün seçim edənlər minlərlə manat qənaət edir. Wuling hər zaman öz müştərilərinə sərfəli təkliflərlə sevindirib. Bu gün də istisna deyil. İl bitmədən gibrid modellərindən birinə sahib olun və artımdan əvvəl qazananlardan biri siz olun. Asta, Starlight və Starlight S modelləri hamısı endirim və xüsusi kredit şərtləri ilə təqdim olunur. Üstəlik, müəllimlər və həkimlər üçün tam ilkin ödənişsiz kampaniyamız hələ də davam edir. Wuling texnologiya, qənaət və rahatlığı bir araya gətirən brend.